Bu qəhrəmanlarımızın hər biri bir kasıb ailədən gəlib, bu gözəllikləri düşmən tapdağından azad ediblər. Bəlkə də heç ömürlərində belə ürəklə qartopu oynamayıblar. Bu qəhrəmanlarımız heç bu torpaqları da rahatlıqla azad etməyiblər. Yerdə yata-yata, ölümlə üz-üzə dayana-dayana bu mərhələyə gəlib çatıblar. Amma sizə də deyim ki, qalib əskərin duruşu da bir başqa olurmuş. Bu gün artıq onlar qəhrəmandırlar. İstəyərlər, tamaşa düzəldərlər. Bura bax, orada Nadir Əhməd var, hamısını yığ, yolla bura. Bura bax, bura bax! Yandaş sunumamın əmridir! Dedim, dərdi! İstəyərlər, rəqs edərlər. Öz uşaqlıqlarına geri qayıdarlar.